Azərbaycan Milli Elmlər Akademiyası, Gənc Alim və Mütəxəssislər Şurasının təşkilatçılığı, Elmi Qurumun İşlər İdarəsi və Azad Həmkarlar İttifaqının dəstəyi ilə ümummilli lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümünə həsr olunmuş Gənc Alim və Mütəxəssislərin 3-cü futbol çempionatına start verilib. Akademiya şəhərciyində yerləşən stadionda baş tutan açılışda şuranın sədri, fizika üzrə fəlsəfə doktoru Famin Salmanov artıq 3 ildir ki keçirilən çempionatın əhəmiyyətindən və Azərbaycanda idmanın inkişafına göstərilən dövlət qayğısından söhbət açıb. Çempionatın ümumilli lideri Heydər Əliyevin doğum gününə həsr olunduğunu vurğulayan Natiq, Ulu Öndərin hakimiyyəti dövründə Azərbaycanın bütün sahələrdə, o cümlədən idmanda böyük uğurlar qazandığını ifadə edib. Müxtəlif beynəlxalq tədbirlərə və möhtəbər idman yarışlarına ev sahibliyi edən ölkəmizin Formula 1 üzrə Avropa Grand Prix yarışlarına yüksək səviyyədə hazırlaşdığını qeyd edib. Bildirib ki, çempionatda 16 komanda iştirak edəcək və oyunlar Azərbaycan Futbol Federasiyası Assosiasiyasının peşəkar hakimləri tərəfindən idarə olunacaq. Sonra Azərbaycan Milli Elmlər Akademiyası İşlər İdarəsinin müdir müavini Sərdar Əliyev, Azad Həmkarlar İttifaqının sədri Professor İsa Alıyev və Akademiya Şəhərciyinin direktoru Bayram Babayev çıxış ediblər. Akademiyanın elmi tədqiqat müəssisələrinin komandalarının qrup oyunlarında mübarizəsinə start verilib. Xatırladaq ki, 1-ci futbol çempionatının qalibi Geologiya və Geofizika İnstitutu, 2-ci futbol çempionatının qalibi isə Arxeologiya və Etnografiya İnstitutunun komandaları olub. Nigar Abbasova, Ziya Xudiyev, Sanan Salmanov, Elm TV.